Bir neçə metr yaxınlıqda piyada keçid olmasına baxmayaraq, yolun müəyyən olunmayan hissəsindən keçən piyadanı mini avtomobili vurub, bu barədə görüntüləri Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzi yayıb. Oradan bildirilir ki, yol nəqliyyat hadisəsi dünən axşam saatlarında paytaxtın Xətai rayonu Yusif Səfərov küçəsində baş verib. Müşahidə kameralarının qeydə aldığı görüntülərə əsasən deyə bilərik ki, xüsusilə də Yusif Səfərov küçəsində yeraltı və nizamlanan piyada keçidləri olmasına baxmayaraq, bəzi piyadalar yolun hərəkət hissəsindən istifadə eləməklə yolu keçirlər deyə bildirilir. Bəli, görüntülərdən də görünür. Mən deyim hansı küçədir. Deməli, bu 27 saylı məktəbdir. Mənim övladım bu məktəbdə təhsil alır. Burada bu keçiddir, piyada keçiddir və bunu mütləq qeyd eləməliyəm ki, çox az saniyə verirlər. Məsələn, mən bu küçəni keçirəm, bura kimi çatıram, işıqfor başlayır, yola yaşıl göstərir və mən qalıram burada, yenə bu hərəkəti buraxıram, sonra keçirəm və yaxud gərək mən buradan iki tin gedim Neftçilər xəstəxanasına tərəf, orada yeraltı keçid var, oradan keçim. Düzdür, tam haqlıdır və biz görürük ki, heç bir halda bu cür sürətli prospektdə qadağan olunmuş yerlərdən keçmək olmaz. Çünki inandırım sizə, hamı diqqətli deyil yolda. Kimsə gecə növbəsindən çıxa bilər, kimsə iki sutqadır yata bilməyə. Bilirsiniz, bütün bunlar insan faktorudur. Yəni, hər bir hadisə baş verə bilər. Amma biz burada görürük ki, bu məktəbə qaçır. Mən əminəm ki, bu valideyindir burada çünki məktəbdir. Övladım da 27 saylı məktəbdə təhsil alır deyə bilirəm. Bax, buradakı küçədə də eyni hadisələr dəfələrlə baş verib. Yenə deyirəm, diqqətli olmaq lazımdır. Maksimal dərəcədə yeraltı keçiddən istifadə etmək lazımdır ki, orada yəni heç bir nəqliyyat vasitəsi gəlib sizə toxuna bilməyəcək. Məsafə belə deyim də, bəlkə 3-4 dəqiqəlikdir. Yəni, bu nöqtədən əgər düz prenatal xəstəxanasındandır keçir, bir çıxır bu tərəfə, bir tərəfə də çıxır Neftçilər xəstəxanasının qabağına. Bu ərazini tanıyıram deyə şərt verdim. Amma orada indi az əvvəl qeyd elədi ki, piyadada da günah. Amma fikir verin, sürücü özü də çox manevr elədi. Təhlükəli manevr elədi. Bəli, zolaq dəyişir. Bilirsən, Sərdar, bax, bir dənə qayda var da. Yəni, mən yenə deyirəm, sürücülər, mən onları ağa çıxartmıram və müdafiə də eləmirəm. Sadəcə dostlarımıza, tamaşaçılarımıza səsləndirəm ki, sürücüyə əmin olmaq olmaz. Yenə deyirəm, adam yatmaya bilər iki sutqa, adam fikirli ola bilər, telefonla danışa bilər. Bəli, siz deyirsiniz, bu qadağandır, mən də deyirəm qadağandır. Amma özümüz özümüzü bir sığortaya almalıyıq da. Yenə deyirəm, əgər bizi izləyirlərsə İntellektual İdarəetmə Mərkəzindən, mən o yolda dəfələrlə istifadə edirəm və siz də bilirsiniz ki, orada məktəbdir, orada səhər, gün orta və axşam o üç məqam var ki, dərsdən çıxan vaxtda toplu şəkildə uşaqlar çıxırlar, çünki ətrafda yaşayan uşaqlardır. İşıqforun saniyəsimi, dəqiqəsimi çox azdır. Mən hələ becid adam, cəld adam bu yolu bura qədər gəlib keçirəm, İşıqfor yandırır ki, dayan. Və mən gözləyirəm, yenə də oradan kifayət qədər avtomobil hərəkət eləyir, keçir sonra. Amma uşaq axı, uşaqdır, gəlin, onu da nəzərə alıq. O gözləməyəcək, o qaçacaq. Ona görə, əgər imkan varsa, xahiş edirəm, bu məsələni diqqətdə saxlayın və nəzərə alın ki, orada uşaqlar keçir, toplu şəkildə keçir özdə uşaqlar. Allah hamının balasını qorusun.